Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə son sutkada infeksiyaya 10 yeni yoluxma faktı qeyd alınıb. COVID-19'a yoluxan 16 nəfər sağalıb, 1 nəfər xəstəlikdən vəfat edib. İndiyə də ölkədə ümumilikdə 831.716 nəfərin xəstəliyə yoluxması faktı müəyyən edilib. Onlardan 821.367 nəfər müalicə olunaraq sağalıb, hazırda 78 aktiv xəstə var. Bugünə qədər 10.271 nəfər vəfat edib. Məlumata görə, son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 828, bugünə qədər isə ümumilikdə 7.609.770 test icra olunub. Eyni zamanda ölkədə son sutka ərzində 211 nəfər vakansiya olunub. Azərbaycanda bugünə qədər vurulan vaksinlərin ümumi sayı isə 13.963.811 olub.